Salam əzizləyicilər, bugün mən sizə uşaqlar üçün nəzərdə tutulmuş kvadrosikl, yəni təqdim eləmək istəyirəm. Bunu mən yanıma gətirmişdilər ki, yəni starter işləmir, ümumiyyətlə elektrik işləmir, zaryatka vermir. Məhz bunları mən təmir etmişəm. İstəyirəm ki, onu sizə yaxından təqdim edeyim. Gördüyünüz kimi, həmən kvadrosikldir. Uşaqlar üçün nəzərdə tutulmuş mühərrikin tutumu 49 kubdur. Yamaha'dır adı. Gördüyünüz kimi arxa vidoşudur, yəni qabaq vidoşu, arxa vidoşu olur. Yəni iki, hər 4 təkər çəkir, amma bunda isə dal təkər çəkir. Gördüyünüz kimi kardandadır. Yəni ki kamerada görsənir. Oxşum. Skorosu bir dənədir, yəni pol avtomat gedir karofası. Deməli, işə salırsınız, skorosa salırsınız işə salından sonra. Getmir. Qaz verəndən sonra gedir. Yəni pol avtomat sayılır, yəni yarı avtomat. Gördüyünüz kimi bu vitdədir. Deməli, bunun iki növü olur. İki yox, yəni iki nəyə görə deyirəm, yəni iki növ olur. Gördüyünüz qabaq hissədəki peridokun deyə. Bunun kardanlı tipli peridosu bu cür düz olur, travesti. Diğer tipli model isə ortadan, yəni bölünür, maşın kimi gitaraların üstündə olur. Gördüyünüz kimi bu artıq tam hazır vəziyyətdədir. Yəni dediyim kimi starter işləmirdi, elektrikdə problem var idi. Kommutatoru yəni düz qoşmamışdılar. Belə problemləri var idi oxşum. Yəni mən bunların hamısını təmir etdim və istədim ki sizlərlə də paylaşım. Bu yəni kardan tiplidir. Bir də var yəni tepli. O da buradadır. Yəni bu da uşaqlar üçün nəzərdə tutulub, yəni balaca modeldir. Gördünüz ki bu tep üstündədir, yəni kardanlı deyil. Dediyim kimi qabaq hissəsi gitaraların üstündədir. Tepli olduğuna görə qabaq hissəsi yəni maşınlarda kimi gitaradır, yəni gördünüz ki. Bunu hələ təmir etməmişəm. Bunda da bəzi problemlər var. Ümumiyyətlə heç akkumulyator zədi yoxdur. Ümumiyyətlə yəni istəyirəm ki bunu butarım, sonra yəni digər kvadrosiklə yəni əl gəzdirim. Və yaxından yəni içəri hissəsinə tanış olaq. Gördüyünüz kimi akkumulyator 12 voltluqdur. Kommutator. Gördüyünüz kimi öz kommutatordur. Bu əslində yəni dəyişməyən enerjidə işləyir, yəni dəyişməyən enerjidə də işləyir, dəyişən enerjidə də işləyir, yəni mən bu öz dinamosu yəni biraz zədələnmişdi, yəni birbaşa akkumulyatordan plus ötürdüm və dəyişməyən enerjidə bu kommutator işləyir. Zaryatka reləsi 150 kubluq, indiki belə deyək, kitayski muravellərindir. Çox əladır, yəni bunlar. Ona görə də məhz bunu taxmayacağım. Babin özündündür. Magnetopuskatel deyirlər, səhv etmirəmsə, starter üçündür. Onlar da özündündür. Hopşum, zamokunu bura qoymuşam. Öz zamoku burada olur. Yəni burada çox belə oynadığına görə məhz ayağının altında mən bunu yəni quraşdırdım. İstəyirəm bunu işə salıb, yəni sizlərə təqdim edeyim. Yəni ki görsəniz, yəni çox qəşəng işləyir, yəni mühərrikin, yəni silindrin tutumu 49 olsa belə, yəni 49 kubluq. Sən onu yəni özünə
göre gücü var. Sürati yoktu ama gücü var yani. Bunlar sürat için nezarda tutulmuyor. Sahibin dediğine göre yani bunu ben özüm demirəm. Sahibin dediğine göre bir defa yani hatta Vazgen 106 avtomobili yani boksiyonla dartıb kodlayıb yani. Böyle yani ki aydın oldu yani. Kvadrat çekildi. Hopşim saz vəziyyətdədir. Zaryatka vermirdi. Zaryatka da öz yerindədir. Yani ki aydın oldu. Biz de bu aralar videolar paylaşmadım çünkü çok dediğim işlerim çok olmuştu yani sezon olduğuna göre quadricycle ne bileyim ot biçen rotor köhnel murave gördüğünüz kimi ve bundan alava 2 adet de scooter teknikan tamir eledim ona göre yani vaxtım olmadı özüm hem tikinti de işlediğime göre gidiş geliş vaxtı olmadı ona göre sizlerle de videolar paylaşıp bilmedim kismet olsa yani yeni videolar paylaşacağım ve kanalımıza abone olmayı unutmayın. Birinci siz, sonra kanalım da sizsiz, yani kanalın hiçbir değeri yoktu. Yəqin ki aydın oldu, hələ ki bu qədər. Özünüzdən müğayət olun, qismət olsa, növbəti videoda görüşmək ümidi ilə. Hələlik.